Hörmətli izləyicilərimiz, Yasamal rayonu Hakim Abbasov küçəsində Yasamal Parkı ilə üz-üzə binanın arxa tərəfdən, yəni həyət tərəfdən içərisində obyekt satışa çıxmışdı. Obyektimiz 30 kvadrat metrdir. Qiymət 65 min manat. Burada soyuducudur. Hal-hazırda gül dükanının anbarı kimi istifadə olunur. Bura otaqdır. Burada sanitar qovşaq. Sənədlər qaydasındadır. 30 kvadrat metrdir. Qiymət 65 min manat. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəsi var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.